Əla addımdır. Mən hər zaman onun çox ağıllı olduğunu bilirdim deyə Donald Trump Twitter səhifəsində yazıb. Bu şərhlə o, Rusiya Prezidenti Vladimir Putini Rusiyanın 9 kəşfiyyat agentliyinə qarşı tədbiq edilən sanksiyalara cavab tədbiri görməkdən yayındığına görə alqışlayıb. Hakimiyyətdən getməsinə 3 həftə qalmış Obama administrasiyası sanksiyaları Moskvanın 2016-cı il prezident seçkilərinin müdaxiləsinə görə tədbiq edib. Bundan əlavə Obama 25 Rus kəşfiyyat agentinin ölkədən çıxması üçün onlara 72 saat verib və Maryland və New Yorkda Rusiya hökumətinə məxsus olan 2 istirahat kompleksini bağlayıb. Demokrasiyaların müdafiə fondundan Elik Lorber deyir ki, Trump asanlıqla sanksiyaları ləğv edə bilsə də, o, Vaşinqtonun dəstəyini almaq kimi çətinliklə qarşılaşır. Qanuna uyğun olaraq Trump ilk günündə belə bir imza ilə sanksiyaları ləğv edə bilər. Siyasi baxımdan isə bu çətin olacaq. Çünki administrasiya həmçinin FBI və Milli Təhlükəsizlik Nazirliyindən Rus xakirlərinin seçki prosesinə müdaxiləsi ilə bağlı əlavə dəlillər açıqlayıb, deyə o bildirir. Xarici İşlər Naziri Sergey Lavrovun cavab tədbiri çağırışına baxmayaraq, Putin Ağ Evə yeni administrasiya gəlməyənə dək cavab verməyəcəyini deyib. Rusiya üzrə ekspert Ariel Cohen isə deyir ki, Putin növbəti prezident Donald Trump'a mesaj göndərir. Ağ Ev bu sanksiyaların Amerikanın Rusiyanın seçkiyə müdaxiləsinə son reaksiyasının olmadığını bildirir. Əlavə tədbirlər görüləcək, amma bu haqda ictimaiyyətə açıqlama verilməyib.